Rusiyanın Kaluga vilayətində yerləşən hərbi hissələrdən birində Yars qitələr arası ballistik raketi atəş şaxtasına yerləşdirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi bilgi yayıb. Qeyd olunub ki, raketin hazır vəziyyətə gətirilməsi xüsusi texnikanın köməkliyi ilə bir neçə saata həyata keçirilib. Əlavə olunub ki, daha bir nüvə raketinin istifadəyə verilməsi Rusiyanın qarşısına qoyduğu istənilən strateji hədəflərə çatmasına şərait yaradacaq. Ballistik raketin hazır vəziyyətə gətirilməsi Rusiya-Ukrayna müharibəsinin daha qorxulu mərhələyə qədəm qoyulmasına bir işarə ola bilərmi? O da önemli mesele bundan ibaret ki, Putin həmin nüvə silahını istifadə eləməklə bağlı ehtimalları ki, reallaşacaq. Bunu məhz Amerika Birləşmiş Ştatlarının yüksək kalibrli raketlərinin idarə olunmasıyla bağlı dövlət strategiyasına da istinad eləyəcəyini açıqladı. Yəni, Qərb, Amerika, əgər o dövlətə qarşı konkret hansısa hücum olarsa, nüvə silahından istifadə ilə bağlı strategiyanı qəbul edib. Rusiya bunun üzərində. Birincisi, ikincisi Rusiya burada ilk hərəkət edən ölkə hesab olunmur. Üçüncüsü isə Rusiya konkret olaraq real hücum imkanlarını gözləməkdədir. Və bu da o deməkdir ki, Rusiya artıq həm müharibənin gedişini dəyişdirmək istəyindədir, həm özünə qarşı, ərazisinə qarşı baş verən hücumu nominallaşdırmaq istəyir, həm də dünyanın ən dəhşətli qırğın silahından istifadə etməklə bütövlükdə prosesdə hansısa bir bərabərlik balans yaratmağa çalışır. Rusiya Müdafiə Nazirliyinin yaydığı bilgidə o da qeyd olunub ki, Yars Rusiya strateji raket kompleksi olub, başlığı ayrıla biləndir və Topol M raket kompleksinin modifikasiya olunmuş versiyasıdır. Elçin Əsəd, Qafqaz TV üçün.